Biraz önce baxdığımız pasiyentin hər iki gözündə diabetik retinopatiya var idi və bir gözündə optik diskində yeni damarlar var idi. Bu o deməkdir ki, artıq torlu qışası ciddi şəkildə qidalanma problemi yaşayır və belə hallarda biz adətən acil panretinal fotokoagulyasiya edirik. Bu nə deməkdir? Bu torlu qışanın bütün kənarlarını, görmədə aktiv iştirak etməyən bütün sahələrini lazerlə bağlayırıq. O torlu qışa artıq qidalanma problemi yaşamır. Bununla da o damarlar geri qayıdır. Adətən bəzən həkimlər belə xəstələrə iynələr vurmağa başlayır. Amma burada çox önəmli məqam var. Bu iynələr gələcəkdə torlu qışada membranların və fibroz və traksiyonların yaranmasına gətirib çıxarır və artıq bu xəstələr əməliyyatda olurlar. Ona görə lazer burada ən önəmli və ən yaxşı tədavilərdən biridir. Təbii ki, ideal deyil lazer, amma yəni sonuç etibarilə əlimizdə ola biləcək ən yaxşı tədavi növüdür. Burada ideal tədavi oradakı tutulu damarları açmaqdır, amma o tutulu damarlar o qədər incədir ki, qılcaldır. Yəni 200 mikron, 300 mikron enində damarlardan söhbət gedir. Onun içini açmaq mümkün deyil. Dolayısıyla biz məcbur olaraq arqon lazerlə müalicə edirik.